Hastalıklı ginekolog kalpaskopist. Bunu dönə-dönə vurğulayacağım. Kalpaskopist. Könül Mərdanova studiyamızın həkim qonağıdır. Milli Onkologiya Mərkəzi Şiş Önü Xəstəliklərin Diagnostika və Müalicəsi şöbəsinə müraciətlərinizi edə bilərsiniz. Xoş gördük Könül xanım. Mən sizi xoş gördüm. Necəsiniz? Yaxşı, siz necə? Niyə vurğulayıram? Ola bilsin ilk dəfə bunu eşidən, hətta güldüyümü görənlər vardır. Kalpaskopiya xüsusi bir cihazdır uşaqlıq boynuna. Hər hansı bir dəyişikliyi varmı, yoxmu? Ətraflı şəkildə hüceyrədə olan dəyişkənliyi görmək üçün bir optik cihazdır. Bu cihazı əlbəttə ki bir neçə klinika alıb və onun arxasında yerləşən mütəxəssis var. Sadəcə biz kalpaskopist dediyimizdə burada biraz ön plana çəkmək istəyirik ki, bunun xüsusi təhsilini almaq lazımdır. Onkoloji səviyyədə, yəni hüceyrə səviyyəsində o dəyişkənliyi bilən onkoloq həkim olmaq lazımdır. Yəni kalpaskopa, o optik cihaza mən də baxa bilərəm. Mən də boyaya bilərəm. O rənginə görə nəyisə ortaya çıxara bilərəm. Amma burada differensiasiya etmək, dərəcəsini təyin etmək hər həkimin işi deyil. Mən sevə-sevə bunu öz həkimin ünvanına deyirəm. Çox təşəkkür kalpaskopist, edirəm. Onkoginekoloq. Çox təşəkkür Xoş gördük. Necəsiz, doktor? Yaxşısınız, necəsiz? Bugün də maraqlı mövzumuz var. Əslində diliyərəm ki, ümumiyyətlə bu onkoloji sahədə heç bir mövzu bizə maraqlı gəlməsin. Amma madəm insanı Allah yaradıb, ömrü də o verir, xəstəlik varsa da o beynimiz bizə verdiyi ağıl, zihni, şuur istifadə eləyəcək, savad əldə eləyib, doğru ünvanda müalicəmizi də almalıyıq. Və olmasın deyə nə kimi tədbirlər görülməlidir? Bəhs edəcəyim mövzu endometrial poliplərdir. Bəli. Uşaqlıq boşluğuna doğru inkişaf eləyən şiş. Bəli. Amma xoş xəstəlidir, bəd xəstəlidir, bəd xəstəliyə bədləşmə ehtimalları varmı? Sizi dinləmək istəyərdim. Çox təşəkkür edirəm dəvətinizə görə və təqdimatınıza görə. Buyurun. Bugün də gastroskopiyadan danışacağıq, elə poliplərdən danışmışkən, bu da uşaqlıq boşluğunu təftiş eləmək üçün olan bir endoskopik cihazdır. Onun da üstünlüklərini deyəcəyik, madəm əgər poliplərdən danışacaqsa. Və bizi izləyən hər kəsi salamlayıram. Endometrial poliplər, qeyd elədiyiniz kimi, uşaqlıq boşluğunda uşaqlığın daxili təbəqəsini, yəni endometrium dediyimiz təbəqəsini, inkişaf edən xoş xasiyyəli törəmələrdirlər. Bəd xasiyyəliyə keçmə ehtimalı nəzəriyyəyə baxsaq az olan patologiyalarda, adətən 40 yaşı üzərində orta statistik rəqəmlərə, ümumiyyətlə orta statistik rəqəmlərə baxsaq 40-50 yaş arası qadınlarda daha çox rast gəlinən bir patologiya olmasına baxmayaraq heç kim bundan sığortalanmayıb. Cavan xanımlarda da ola bilər, hətta 50 yaş üzərində xanımlarda da əmələ gələ bilər. Mən adət halından kəsilmişəm, artıq məndə polip əmələ gəlməz deyə bir düşüncə yoxdur, əmələ gələ bilər. 5%-10% ehtimal bunlar bəd xasiyyəliyə keçə bilər. Yəni, o da ki, adətən polipləri biz götürdüyümüz halda histoloji müayinəyə göndəririk. Bəzən biz endometrial poliplər deyəndə servikal kanalın poliplərinə ayırırıq. Servikal kanal da ümumiyyətlə daxili, uşaqlı boyun daxili təbəqəsi, servikal kanal dediyimiz, bu da endometriumun davamıdır. Yəni, uşaqlı boşluğunu örtən bir təbəqə gəlir. Bax, o alətin daxil olduğu yer servikal kanaldır. Boşluq o yumru olan hissədir. Polipi histeroskopik olaraq bu üsulundan deyil də başqa bir üsulundan götürürük. Yəqin monitorlarda indi gedəcək. Daxil servikal kanalda da endometrium təbəqəsinin ardı gəlir. Ona görə də həmin təbəqədən də inkişaf edib uşaqlıq boynundan xaricə çıxmış poliplər olur. O da endometrial uşaqlıq cismi kimi polipləri kimi qiymətləndirilir. Və çox təəssüf olsun ki, bəzən servikal kanalda çəhrayı rəngdə, solğun rəngdə bir polip gördükləri halda onu götürürlər və mən gözlə polipdir görürəm deyib də onu histoloji müayinəyə göndərilməyən durumlar olur. Buradan marifləndirici onu qeyd edim ki, xoş xəstəli olmasına baxmayaraq hər bir götürülmüş polip histoloji müayinəyə göndərilməlidir. Poliplərin ölçüləri 3 milli, 5 millidən tutmuş 4 santima, 5 santima qədər ola bilər. Uşaqlıq boşluğunu tamamilə dolduran endometrial poliplər ola bilər və həmin polipləri götürdüyümüz halda ölçüsündən asılı olmayaraq, yerləşməsindən asılı olmayaraq mən gözümlə görürəm bu xoş xəstəli törəmədir, histoloji müayinəyə ehtiyac yoxdur düşüncəsi olmadan mütləq yoxlanılmalıdır. Çünki bu polipləri demək olar ki, götürdüyümüz halda haradasa 20% ehtimal onun üzərində hiperplaziya ocaqları ola bilər və bu hiperplaziya ocaqları komplekslərdir.
kompleks hiperplaziya dediğimiz atipik hiperplaziya da olabilir. Hansı ki atipik hiperplaziya artık endometrial xərçəngin xərçəngönü patologiyasıdır. Ve atipik hiperplaziya polipin üzerinde izlenirse, həmin xəstələrin yenidə dünya statistikasının rəqəmləri deyəcəm, bütün atipik hiperplaziyasına əməliyyat olmuş xanımların 40%-ində cərrahi əməliyyat sonraki histologiya xərçəng olarak təsdiqlənir. Bu az bir göstərici deyil, az bir rəqəm deyil. Ve burada onu yenə də dönə-dönə vurğulayacağım ki, polip deyib də keçmirik. Simptomatik, asimptomatik olmasına fikir vermədən ölçüsünə baxırıq. Götürülən polip bir mənalı histoloji müayinəyə göndərilir. Xoş xəstəli olmuş olduğunu bilsək də belə göndərilməlidir. Xüsusən də ki, 40 yaşı üzəri xanımlarda mütləq poliplərin götürülməsi və histoloji müayinənin aparılması önəridir. Polip tam götürülüb göndərilməlidir. Mütləq götürülməlidir. Ona da cavab verim. Bəzən indi bu biraz bu düşüncə biraz azalıb. Öncələr daha çox idi. Milli Onkologiya Mərkəzinin var amma o da az deyil. Milli Onkologiya Mərkəzinə pasiyent yönləndirilən vaxtı xəstəyə deyirlər ki, polipdən biopsiya olunsun, xoş xəstəlidirsə sonra dönün tutalım biz regionlarda və yaxud da başqa klinikada onu tam götürərik və yaxud da cərrahi əməliyyat eləyərik. Polipə görə ümumiyyətlə uşaqlıq götürmək artıq tarixdə qalıb. Hələ də buna görə uşaqlıq götürən varsa, bu zəmanədə, bu qədər texnologiyanın olduğu, bu qədər informasiya bolluğu olduğu zamanda, xüsusən cavan qızlarımızda polipə görə uşaqlıq götürülən varsa, nə acı bir durumdur. Onu da qeyd edim ki, yəni düşünməsinlər ki, biz uşaqlığımızı götürdüksə, polip bir daha əmələ gəlməyəcək. Polipin əmələ gəlmə yeri yenə də var, yenə də uşaqlıq yolu güdülündə əmələ gəlir və hər dəfə cərrahi əməliyyat polipə görə olunmuş cavan qızlarımız gəlib uşaqlıq yolunda ikinci dəfə polip görəndə bax onda məyus olurlar. Yəni uşaqlığınızı polipə görə götürməyə dəyərdimi? Dəyməz. Ona görə polipə görə cərrahi əməliyyata getmirsiniz. Polipə başqa məqsədlər güdülür, doktor. Ola bilər, ola bilər. Cahil fikirlər və doğru olmayan məsləhətlər. Yəni polip harda əmələ gəlir? İndi biz bu qadın xəstəliklərinə toxunduğumuza görə uşaqlıqda bunu əmələ gətirən səbəblər əlbəttə hələ tam bilinmir. Amma bəlli bir səbəblər deyəcəyib var. Bir neçəsində sadalayacaqsınız. Bir çox xəstəliklərin müalicəsində qəbul olunan dərmanlardan tut, hormonal disbalans, estrogen aktivliyi, artıq çəkili qadınlar və s. O qədər sayaraq ki, səbəb. Hardan əmələ gəlir uşaqlıqda? Gəl onu götürək. Artıq doğmayacaq. Artıq uşaq doğmayacaqsan. Yəni bu cahil fikirləri hələ də irəli sürən həkim kolleqalar var. Gələcəkdə xərçəngə keçə bilər. Ümumiyyətlə gələcəkdə xərçəngə keçə bilər deyə bunu nəyə əsasən qərar verilir? O gələcəyi kim bilə bilər? Protokollar üzərindən gedirik, rəqəmlər üzərindən gedirik. Biz burada 5% deyirik. Polipi götürürük. Polipi bir balaca, polipin xərçəngə keçmə yeri haradır? Əmələ gəldiyi, bölündüyü hüceyrə səviyyəsi bitişdiyi yer. Yəni, mən o polipin bitişdiyi yerdən deyil, ucundan bir tikə götürdüm, məsələn. Gəldi xoş xəstəli. Siz digər hissələrində bir maligan sahəni olmadığını və yaxud digər hissələrin üzündə atipik hiperplaziya olmadığını nəyə əsasən garantiya verirsiniz? Heç nəyə əsasən. Polip tamamilə götürülüb, histoloji müayinəyə götürülməli, göndərilməlidir. Bəzən endometrial poliplər bizə şərait yaradır ki, və yaxud servikal kanalı poliplər biz onu bölmədən, tamamilə kökündən götürüb və çıxardırıq. Bayaq monitorda olduğu kimi. Bəzən elə böyük ölçüdə poliplər olur ki, biz onu kökündən kəsib servikal kanal tam çıxartma durumlarımız olmur, çətinliyi çəkirik. O zaman bu bütün dünyada belə. Bir endoskopik olaraq hissəsi soya və heç bir tikəsini itirmədən yığıb histoloji müayinəyə göndəririk. Yoxsa polipi götürdüm, bir hissəsini histoloji müayinəyə göndərdim, digər hissəsini göndərmən. Daxildə kəsirik. Düşünün ki, mən hər dəfə xəstələrimə deyirəm, bir stəkan içində, armudu stəkan içində cərrahi əməliyyat eləyirik. Və hər bir polipin uşaqlıq qarın boşluğu əməliyyatları da təbii ki, çətindir. Amma bir balaca bir boşluq cərrahi əməliyyat eləmək, hər bir uşaqlıq eyni formada deyil, hər bir uşaqlığın əzələ qatı eyni deyil, doğuş sayıları fərqlidir. Onu oradan bütöv çıxarmaq, kəsib çıxarmaq, biraz fikrim orada. Qarışmasın, yox. Ölçüsü bir kiçikdirsə, tutam 1 santimetrə qədərsə, santim yarımdırsa, biz onu kökündən bitişdik, ayaqcıq üzərində kəsirik, alətlə dartıb, kanaldan rahat çıxarda bilirik. Bəzən fibroz, bərk ölçülü poliplər olur və
düşünün ki 3 santimetrdir. Ve biz kanalı 10 milli diametrinde maksimum genişlendiririk. Çünkü önce rezektoskopun diametri 9 millidir. Biz 9 millide rahat girip çıkabiliriz. Ve düşünün 3 santimetre o kanaldan çıkartmak bazen çetin olur. Veya da o 9 millilik petlerin ucuna o 3 santimetrelik polipi iliştirip kanaldan çıkartmak mümkün olmur. Ne aparatın gücü çatmır, ne o ucduğun ucu çatmır. Çünkü kırır ucduğu. Yani ona göre həmin hallarda hissə-hissə ön qatından soya-soya dibinə qədər tam endometrium səviyyəsində biz o polipi götürürük. Doktor, o zaman belə bir fikir, bax, təsəvvür eləyirəm uşaqlıq boşluğunda siz onu soyursunuz. İstərsiniz orada ətraf toxumalara bir olmur. Sıçrama. Xeyr, olmur. Çünki düşünün, boşluqdur və burada belə baxın, yəni lokal görün mən heç bir yerə bilmirəm. Yəni bir toxumada olan nə varsa onun ətraf toxumaya burada yox. Bu, sizin dediyiniz əslinə qalanda o çox belə bir mübahisəli mövzu olub. Xüsusən də xərçəng patologiyaları. Xərçəng onu bilirəm də. Onu qeyd edeyim. Çünki bir zamanlar gistroskopiya zamanı çünki biz maye vururuq və boşluqda müəyyən bir təzyiq yaradırıq. Və belə bir düşüncə formalaşılırdı ki, gistroskopiya ilə endometrial biopsiya yəni şübhə varsa xərçəngə belə deyim. Biz o mayeni vurduğumuz zaman təzyiq nəticəsində borulara və qarın boşluğuna, kiçik çanaq boşluğuna onun yayılmasını artırırıq. Və həmin xəstələr üzərində bir eksperiment apardılar və bütün həmin xəstələri gistroskopiya ilə biopsiya olunmuş və gistroskopiyasız biopsiya olunmuş xərçəng xəstələrini müqayisə elədilər ki, yəni cərrahi əməliyyat zamanı qarın boşluğundan bir sıva aldılar, biopsiyaları aldılar, heç bir fərq olmadı. Yəni bu o deməkdir ki, nə proqnoza, nə də gistroskopik olaraq xərçəng xəstəsindən biopsiya elədiyimiz zamanı onun yayılmasına təsiri olmayıb. Belə bir araşdırma aparılıb, çünki bu çox mübahisəli bir mövzuydu ki, xərçəngdə yayılma ehtimalını artırır. Mən oradan bütöv çıxartmağa çalışaram, ona görə... Yox, texniki olaraq bəzən mümkün olmur. Məsələn, indi elədiyimiz ablatsiyadır. Endometrial hiperplaziyadır. Daha çox indi siz yəqin ki, o sualı verəcəksiniz. Çox bizi izləyən də o xəstə qrupu çoxdur. Süd vəzi xərçəngi və qəbul olmuş hormonlar. Baxın, süd vəzi xərçəngi ilə məsələn əməliyyata götürdüyümüz bir pasiyentdir. Xəstə xüsusi preparatlar qəbul edir, hormon preparatları və onlar endometrial hiperplaziya verir. Bəzən o hiperplaziyaları küretajla götürmək mümkün olmur. O zaman bax ablatsiya dediyimiz boşluğu belə tamamilə soyaraq götürürük. Həm histoloji müayinəyə göndəririk, həm də xəstənin belə canı qurtarmış oluruq. Çünki adi küretajla biopsiya elədiyimiz halda xəstə ikinci dəfə ultrason müayinəsinə gedəndə yenə də eyni qalınlıq gəlir və yenə də belə çıxır ki, bu cərrahi əməliyyatı boşu-boşuna eləmiş olur. Ona görə histeroskopiyanın üstünlükləri ümumiyyətlə poliplərdə çox üstündür. Mən düşünürəm ki, ümumiyyətlə artıq günümüzdə histeroskopiyasız heç bir biopsiyanın aparılması düzgün deyil. Boru küncüdür. Düşünün, o boru küncündə poliplər varsa ən çətin lokalizasiya oradadır. Bəzən borunun ağzı o dərəcədə açıq olur ki, onun içinə girmiş olur. Nə dərəcədə risklidir. Çünki uşaq Sağlığın əzələ qatının ön və arxa divarın əzələlərinin gəlib bir-birinə keçdiyi belə deyək yer və uşağın ən zəif yeri boru uclardır. Ən çətin, sonsuzluqda ən mane olan lokalizasiya borularda olan poliplərdir və onun götürülməsi də çətindir. Xərçəng xəstələrinə toxunum. Xərçəng xəstələrinin demə olar ki, 70%-in üzərində patologiya boru uclarından inkişaf eləməyə başlayır. Çünki bu aparılan uşaqlıq çıxarılır və yoxlanılır. 70%-in üzərində boru uclarından həmin proses başlayır. Bəzən sadə küretajlarda pipal biopsiya dediyimiz nazik ucları dilimizə daxildən içəridə boru ucları belə borunun gəlib uşaqlıq cismə baxın ürək formasındadır. Bu videoda indi bir də göstərəndə sizə göstərərəm. Həmin yerlərdən əmələ gəlir. Bəzən pipal biopsiya edirlər. Uşaqlıq boşluğuna balaca bir nazik boru ilə girib aspirasyon biopsiya alırlar. Yəni xoşdumu, bəxtimi. Əgər boru ucunda yeni başlayan bir problem varsa da ora düşməyə bilərlər və patologiyanı bilməyə bilərlər və dəfələrlə rastlaşdığımız durumlar olub, sonsuzluqla müraciət edən və dayanmadan hormon terapiya alan pasiyentlərimiz olub ki, 2 dəfə, 3 dəfə küretaj şikayət kəsmir, pasiyent artıq nəhayət ki, bir onkologiyaya gəlmək qərarı alır və ya göndərilir, histeroskopik olaraq boru uclarında xərçəng patologiyası, adenokarsinoma və cərrahi əməliyyat.
Yəni, ona görə histeroskopiyanın üstünlükləri çoxdur. Poliplər nə qədər xoş xasiyyəli olmuş olsa da histoloji müayinəyə göndərilməlidir. Poliplərin ümumiyyətlə gör və tədavi et dediyimiz budur. Bax, siz deyirsiniz, əvvəllər kürətajla eləyirdilər. Kürətajla o polipləri götürmək olur ümumiyyətlə? Bəzi hallarda olmur. Belə deyim də, 40% yəni, hallarda, məsəl, fibroz poliplərdirsə, bəli, fibroz poliplərdirsə götürmür. Bəzi poliplərdirsə, sizin dediyiniz o bayaq ki, məsələ, götürdüm, doktor başqa yerlərə sıçrayıb, məsələn, elə bir durumlar o qədər olur ki, polipoz hiperplaziyadır, kürətaj olunur, hər hansı bir hissəsində qalır və yaxud da yenidən əmələ gələ bilir. Amma belə gördüyümüz halda, bax, bu əməliyyatdan çıxanda mən hər dəfə xəstələrə deyirəm ki, mən histeroskopik əməliyyata çıxanda sizə 90%-95%-in üzərində sözümü deyəcəm. Düşün, divardır, divarda nə rəngi olduğunu, üzərində qara bir nöqtə olduğunu da belə sizə deyirik o dərəcədə incəliyinə. Kalposkopiyanın uşaqlıq boşluğu üçün olan bir yəni, növüdür belə deyək. Burada gözdən qaçırtmaq durumumuz yoxdur. Dəfələrlə olur ki, pasiyent kürətajla gəlir, hiperplaziya ilə gəlir. Yox, doktor, mənə biopsiya eləyiblər deyirəm. Deyirəm, tamam, eləyək, amma mən sizə izah eləyim, sonra eləyək. Histeroskopiya budur, videosunu göstərirsən, pasiyentlə razılaşırsan və daxil olduğun zaman boşluğu tamam dolduran. Çünki onlar UZ-də divarı, elə bir otağı pəncərədən görür. Və görür ki, orada nəsə durub. Qadındır mı, kişidir mi, ağdır mı, qaradır mı, heç nə görmür. Çünki boşluq tamam bağlanmış vəziyyətdə olur. Biz o boşluğa mayı vurduğumuz halda boşluğu qaldırırıq və o həmin polip boşluqdan aralanır və suyun içərisində oynamağa başlayır. Və bunu ultrason hiperplaziya kimi görür. Və həmin polipə biz girdiyimiz zaman bayaq o dediyimiz soya-soya götürürük. Girdiyimiz zaman bəzən polip o küret gəlmir. Yəni, biz onu qaşıyırıq alətlə, o polip deyilə onun içində oynayır, amma gələ bilmir. Təbii ki, həkimin hissiyatı çox güclüdür. Biz hər dəfə o alətlə işləyəndə baxmayın ki, əlimizdə alətdir. Ümumiyyətlə, ginekoloqun əlinin hissiyatı, sağ əlinin hissiyatı güclü olmalıdır. Düşün ki, onunla içəridə işləməyə və baxmayaraq elə bil əlinlə içəridəsən. Nəyəsə toxunursan, onu hiss eləyirsən, artıq dayanmalı olduğun yeri bilirsən. Bunu ginekoloqlar çox gözəl yəqin ki, bilirlər, amma xəstələrimiz üçün də deyək. Bəzən beçək formu. Xəstəyə toxunmayan həkimlər var. Doktor, hardan bilirlər? Bimama müayinə önəmlidir. Bütün dünya. Biz deyirik önəmlidir, əlbəttə. Onsuz düşməyin stoldan, masadan düşməyin. Mütləq olmalıdır. O gün bir pasiyentə baxıram. İki bacısı bizim pasiyentimizdir, süd vəzi xərçəngidir və hər hansı profilaktikada əslində qanı çox sevindirici haldadır. Ağıllı, düşüncəli surətdə bacılarım da bu çıxıb, doktor, mən elə profilaktik müayinəyə gedirəm. Hər hansı bir poliklinikada overlər, yumurtaqlar bir qədər böyük görsənib. Doktor, mən birbaşa bura gəldim, araşdırdım, sizin yanınıza gəldim. Ultrason müayinəsinin cavabı var, amma bimanual müayinə önəmlidir. Düşünün, qadın ağıllı surətdə onkologiyaya gəlib ki, iki dənə bacım var, süd vəzi xərçəngi, bu deməkdir ki, risk daşıyıram. Yumurtalıq, endometriya, bağırsaq, mədə, süd vəzi xərçəngi riski daşıyıram. Bunlardan biri riskini daşıyıram. Və gəlib, necə sən o xəstəyə bimanual müayinədə baxmaya bilərsiniz? Çünki yumurtalıqların siz əlinizlə hiss eləmək, o qədər olub ki, ilkin mərhələdə təsadüfən bimanual müayinədə mənə yumurtalıqlar əlimə xoş gəlməyib. Ultrason müayinəsi, struktur dəyişiklikləri, MR, onkomarkör, əməliyyat, birinci mərhələ yumurtalıq xərçəngi. Yəni, nə xoş o xəstəyə ki, erkən mərhələdə yumurtalıq xərçəngini aşkar elədi. Çünki biz bunu dəfələrlə müzakirə elədiyimiz durumlar olub sizinlə ki, niyə yumurtalıq xərçəngi gecikmiş mərhələrdə rast gəlir? Burada həm tibbi gözdən qaçırtma ola bilər, həm simptomların gec verməklə əlaqədar xəstə gec müraciət edə bilər. Niyə? Çünki yumurtalıqların lokalizasiyası çanaq dibində, uşaqlığın öyründə, bağlarından kənarda, orada nə isə gözdən qaçırtmaq ola bilər. Amma həkimin bir manual müayinəsi önəmlidir. Hər bir durumda bəzən piyili qadın olur, heç bəzən arıq olur. Amma o qədər tonuslu olur ki, o durumlarda əlləməmək olar. Amma yenə də vaginadan baxdığımız zamanı biz çox şeyi aydınlaşdıra bilirik. Adenomyozuna pasiyent müraciət edir. Baxın, adenomyozu hər dəfə biz deyirik. Adenomyozu siz uşaqlığı əlləmədən bu adenomyozlu uşaqlısı ultrason yaza bilər, dərəcəsini də qeyd edə bilər. Xəstə simptom ondan verir,
vermir. Həkimin əlinin hissiyatı çox önəmlidir. Siz uşağı əllədiyiniz zaman ağrının oradan olub olmadığını və yaxud da sidik kisəsini gəlir doktor ağrım var. Baxırsan ki bu ginekoloji ağrı deyil, sidik kisəsinin ağrısı. Aydınlaşdı, hə doktor mən tez-tez sidiyə gedirəm. Göynəmələrim olur sidiyə getmək zamanı. Yönləndirirsən uroloqa, məlum olur ki sidik kisəsinin patologiyası. Ona görə bimanual müayinə önəmlidir və həkimin əlinin hissiyatı önəmlidir. Güzgü salınmamışdan öncə bir xarici cinsiyyət orqanları baxılmalıdır. Güzgü çıxardılan zaman uşaqlıq yön ön və arxa divarı baxılmalıdır. Bu nə dərəcədə önəmlidir? Doktor, doğuş sayısı ilə əlaqəsi var mı bunun? Çünki kontraseptiv qəbul edənlər var indi hal-hazırda. Doğuş sayından əlaqəsi yoxdur. Mən deyərəm ki, yoxdur. Amma ümumiyyətlə poliplərin əmələ gəlmə baxsaq, sadəcə hormon disbalansından deyil. Endometrial toxumada estrogen və progesteron reseptorlarının disbalansından da olur. Bəzən estrogen lokal olaraq reseptorlar daha çox olur və qanda olan estrogeni həmin yer daha çox özünə belə deyək, toplayır. Bir də biz üstdən veririk. Bir də biz üstdən veririk. Bir də kilo oluyuq. Bir də şəkərli diabet xəstəliyi var. Bir də genetika var. Çünki genetik dəyişikliklər də fikir versəz, bu da təsdiqlənmiş bir durumdur ki, bəzi genetik informasiyalar poliplərdə ötürülür. Onda indi son zamanlar artıq mənim də elmi mövzum genetika yönümündədir. Düşünürəm ki, biraz genetikanı daha çox önə çəkəcəyik və İlhamə xanımla efirdə daha çox mübahisələrimiz olacaq. Heç bir problemi yoxdur. Ən çox sevdiyim genetikadır, ünsiyyətdir, xromosomdur. Xromosom çox dünyana gedir. Çünki o məlumatı ötürən həkimlər azdır. Olanda da sevinirəm. Dünya ona gedir. Bir də bunu qeyd edim. Gedəcək və bizdə də təsdiqlənəcək. Artıq Amerikada belə bir dünya ona gedir. Endometrial xərçəngi təsdiqlədiyimiz durumda şua müalicəsi aparılsınmı, aparılmasın, kimyaterapi, hormon terapi aparılsınmı, aparılmasınmı, nəyə əsasən qoyulur? Bir mərhələyə əsasən, bir endometrial xərçəngin differensiasiya dərəcəsinə əsasən. Mərhələ ilə differensiasiya fərqlidir. Mərhələ xəstəliyin yayılma dərəcəsini göstərir. Differensiasiya xərçəngin aqressivliyini göstərir. O el arasında xəstələr soruşur, dişisidir, erkəkdir məsələsi. Bu odur. Dörd mərhələ var, üç differensiasiya dərəcəsi var. Birinci mərhələ ola bilər, amma aqressiv gedən differensiasiya dərəcəsidirsə də bu halda bir mənalı ən azından braxiterapiya, daxili şualanma aparılmalıdır. Amma indiki dövrümüzdə artıq başqa bir nomenklaturaya keçirik, genetika üzərindən gedəcəyik, müəyyən formalar yoxlanacaq, müəyyən genetik analizlər aparılacaq və həmin genetik analizlərə əsasən buna aqressiv müalicə getsinmi, getməsinmi qərarı veriləcək. Eyni bir prosesdə uşaqlıq boynunda mənim elmişim odur. Orada genləri yoxlayacaq ki, həmin gen mutasiyaları olduğu halda aqressiv müalicələrə gedəkmi, getməyəkmi. Yəni, genetika önəmlidir, polipin əmələ gəlməsində də olur. Bəzən olur ki, bağırsaqda yəni, poliplər daha... Amma çətin olacaq. Çox çətindir. Hətta bəzən mümkün olmayacaq. Amma son nəticədə bu olacaq. Çünki bəzən gen əksikliyi görünməyəcək. Gəl tabi o neçə min genin içində hansı birinin funksionallığı yoxdur, hansı biri defektdir. Və bizdə o problemi əmələ gətirən nədir? Hələ ki, məlum olanlar üzərindən gedək, hələ ki, məlumlar üzərindən gedək. Kimlərə səslənirik? Tıqıl vaxtı qan axması çox varsa. Simptomları olanlara səslənirik. Saydalıyaq. Aybaşı zamanı normal qan axmadan artıq qanamağa başlamışsınızsa, qan laxtaları görməyə başlamışsınızsa, iki adət arası qanamalar başlayıbsa, xüsusən də avulyasiya vaxtı qanamalar başlayıbsa, bəzən servikal kanalın, hətta endometrian polipləri kontakt qanamada özünü göstərir. Hətta bəlkə də cümləmi yanlış istifadə elədim. Servikal kanalın polipləri kontakt qanama verər. Bəzən düşünürük ki, endometriya verməz, amma yox. Endometrial poliplərdə bəzən kontakt qanama verə bilər. Qarın alt hissəsində ağrı az simptomatika kimi dəyərləndirsə də, amma bunları da verə bilər. Xüsusən də ki, postmenopauzal qadınlarda poliplər varsa, onlar daha çox ağrı şikayəti ilə müraciət edirlər, nəinki qanama şikayəti ilə. Fibroz poliplər daha çox ağrı verir, nəinki qanama.
anama verir. Bu simptomları olan xanımlar düşünsünler ki, onlarda polip ola bilər. Patoloji qanamaların növlərini saydım. Kontak qanama, menorragiya, metrorragiya dediğimiz, yəni ay baş zamanı çox qanamağın olması, laxtaların olması, iki ay baş arası olması və bu bütün bu simptomatikası olan xanımları araşdırsaq, harca 70%-ni verən elə poliplərdir. Və digər səbəblər adenomyoz, mioma, digər səbəblər ola bilər. Amma düşünün ki, bax bu simptomatikası olan xanımları araşdırıblar ki, harca 70% civarında verən bu simptomatikanı poliplərdir. Ona görə bu şikayətləri olan xanımlar, xüsusən də ki 40 yaş üzəri olan xanımlar bir ginekoloqun konsultasiyası, ikinci mütləq və mütləq uzi müayinəsi olunsun. Bir şey də qeyd edim. Bəzən uşaqlıq boynunda polip olur və onu ultrason müayinəsi görmür. Xəstədə bu simptomlar var. Dərhal ultrason müayinəsinə gedir. Vaxtından bir məsələn pasientimə baxdım. Anasında da elə endometrial xərçəngdir. Qızını gətirib bir doktor ultrason müayinəsinə getmişdim. Məndə mioma aşkarlanıb 4 cm-lik. Buna görə gəldim ultrason müayinəsinin cavabı üçün siz mənə dəqiq deyin, götürünmü, götürməyimmi bu miomanı? Ginekoloji müayinəyə dəvət elədik. Kresloda baxdığımız zaman uşaqlıq boyunda harca 1 cm ölçüsündə olan bəzli polip və toxunursan qanayır. Soruşursan bəli kontak qanaman var. Məsələn bu polipi bilmir, ultrason müayinəsi görmür. Ultrason müayinəsi həkimlərimiz də bunu qəbul edir. İnciməzlər düşünürəm ki, çünki uşaqlıq boynu patologiyalarının ən gözəl diaqnostikası kresloda müayinədir. Baxın, məsələn bu xəstə heç ginekoloji müayinəyə getməsəydi, hə, məndə mioma var. Mioma cavandır. İndi kimsə uşaqlığı götürməyi təklif edəcək, amma normal, düzgün qayda, qanunu, simptomatikası varsa, miomektomiya dediyimiz, konservativ miomektomiya dediyimiz cərrahə əməliyyat və həmin zaman heç uşaqlığı bunu inandırmışsa baxmırlar. Çünki en sayda xəstələrimiz var. Bir ay öncə bir xəstəmiz, pasientimiz regionumuzun adını deməyəcəm, müraciət edib, qarnı açıb bağlayıblar uşaqlığı boyunda törəmə. Niyə ginekoloji müayinə ginekoloji əməliyyatdan öncə stolda aparılmır ki? Bəli. Niyə elə görək qarından açılıb görürsün ki, uşaqlıq boyunda törəmə var? Yəni, bilmirəm. Danışaq deyək, qoy eşitsinlər. Çox deyək, danışılacaq çox şey var. Mən danışanda həmişə pis olaram. Özümə qarşı düşmən yığıram. Xüsusilə də tip sahəsində. Mən düşünürəm, yox. İnşallah biz bir daha görüşək gələn növbəti verilişlərimizdə. Gedirəm, araşdırın bu kontraseptivlər nədənsə sizin beyninizdə sual yaratdı, toxunduğunuz reseptorlara estrogen, progesteron. Yaradır mı, yaradır mı? Onu araşdırım, gələndə və hücuma keçəcəm, doktor. Müraciətlərinizi edə bilərsiniz. Bir daha xatırladım. Onkoginekolog, kolposkopist Könül Mərdanova studiyamızın həkim qonağı idi. Milli Onkologiya Mərkəzi Şişyonu Xəstəliklərin Diagnostika və Müalicəsi şöbəsinə müraciətlərinizi edə bilərsiniz. Tək bir şey başa düşə bilmirəm, bu kontakt qanama nədir? Yəni, bunu nə qədər səbirlə otur gözdə, nə qədər cahil fikirli olmalısan ki, sonra gəlib xərçəng diagnozu ilə qarşılaşasan. Çox böyük danışmaq istəmirəm, Allah böyükdür, amma yenə də kontak qanamalar, qanaxmanın çox olması, sikl vaxtı, menopoz vaxtı. Özünüzə diqqət yetirin, xanımlar, səslənirik.